2013. yılın evvellerinde dediğimiz gibi biz yine de o fikrimizi tekrar edelim ki Azerbaycan'da real siyasi kuvvetlerin birbiriyle uzlaşmayı bacaran, birge faaliyet göstermeyi bacaran, Azerbaycan'ın geleceğini Azerbaycan'ın Avroatlantik mekana integrasyasında gören, ülkede demokratik islahatlar amalı olan real güclərin birliği olmalıdır. Süni sürətdə yaradılan birliklər, süni sürətdə birlik adı ilə müxalifətin ən geniş birliği adı altında bir araya toplanan qüvvələrin fəaliyyətinin səmərəli olmadığını biz Milli Şuranın özünün də təcrübəsində gördük. Burada ədalətdən danışıldı. Yəni, ədalət sözü Azərbaycanın ən populyar sözlərdən biridir. Mən də məktəb yaşında olanda şeir yazanda ləqəbim ədalətdir. İlham Əliyev, Heydər Əliyev də deyirdi, qoy ədalət zəfər çalsın. Yəni, burada kimisə təbliğ eləməkdən ötürü, kiminsə xidmətlərini qiymətləndirməkdən ötürü, başqalarının xidmətlərini, fəaliyyətini sıfırlamaq olmaz. Burada 20, elə bir rəy yaranıb ki, güya Azərbaycanda 20 il idi nə birlik vardı, nə siyasət vardı, nə seçki prosesi vardı, nə mitinglər vardı. Güya ki, Bakı şəhərinin mərkəzi meydanlarında 10 minlərlə adamın iştirak elədiyi etiraz aksiyalarını biz keçirtməmişik. Güya ki 12 sentyabr Bakıda olmuyor. Güya ki 12 oktyabr 2003. yıl mitinginde 100 binlerle adam iştirak etmiyor. Güya ki hala yakın keçmişe gayrı. Burada deyildi ki biz disident grupları kimi faaliyet gösterirdik. Ben bu fikirle razı değilim. 2011. yıl Mart-Aprel aylarında biz bütün dünyada büyük aksiyada doğuran ciddi kütlevi aksiyalar keçirtmeye nail olmuşuz. Daha böyle müxalifəti birliklərinə gəldikdə isə biz Demokratik Kongres kimi möhtəşəm bir birlik yaratmağa nail olmuşuq ki, siyasi proseslərə təsir imkanları Milli Şuradan qalqda çox idi. Bu illər ərzində biz 2000-ci ildə Müsavat Partiyası ətrafında bir koalisiya yaratmışdı, seçicilərin əksəriyyətinin səsini almışdı. 2003-cü ildə bizim Azərbaycan blokunda olan ziyalıların siyahısını sizə təqdim edərəm, mətbuata təqdim edərəm, siz görərsiniz ki, Milli Şurada o sayda və o həcmdə ziyalıların heç 5-də biri də yox. Yəni, bunları bu tarixi ədalət baxımından fikirlərə, məsələlərə qiymət vermək məqsədi ilə dedim. Yəni, bir daha deyirəm ki, kiminsə təbliğ etmək üçün başqalarının fəaliyyətini, gördükləri işləri sıfırlamaq lazım deyil. Sürətli bəy burada bir fikir səsləndirdi ki, Milli Şuranın legitimliyi olmalıdır və onların fəaliyyətinə görə olan mütənasib olaraq təmsil olmalıdırlar. Arası seçilmiş olmalıdır və s. Milli Şuranın legitimliyini müəyyənləşdirmək üçün ən uğurlu bir dövr seçki kampaniyası dövrü olur. Seçki kampaniyasında, yəni Cəmil Əsənlinin seçki kampaniyasından söhbəti, hansı təşkilatın nə iş gördüyü, hansı ayrı-ayrı şəxslərin nə iş gördüyü məlum oldu. Burada mən elə adamlar görürəm ki, bütün seçki kampaniyasını da onları görməmişəm ümumiyyətlə. Burada adamlar var ki, xahiş eləmişik ki, getsin bir dənə kütləvi aksiyada iştirak eləsin, gedib iştirak eləmir. Çıxış elə mən xahiş eləmir, çıxış eləmir. Yəni, mən demirəm ki, o adamlar burada olmamalıdır. Olsun da, hər cür adamlarla, hamının bir araya gəlməsi məqsəd uyğundur. Amma burada fikirlər səslənir ki, hətta partiyadan da gedənlər var, gedənlər getsin, qalanlar qalsın və yaxud da məsələn hansısa şəkildə deyək ki loru dildə deyirəm, o zıngrovu keçirtmək lazımdır da pişiyin boyunu. O işi görəsi adamların fikrini heç nəzərə almadan, hətta onları aşağılayaraq bəyanatlar vermək ki, nə bilim siyasi partiyalar, Milli Şuranı dağıdarlar, 20 ildir bunlar bir araya gələ bilmirdilər, biz bunları bir araya gətirdik və s. Bu cür ifadələr işlətmək lazım deyil, çünki bu həqiqətə uyğun deyil. Mən hesab edirəm ki, Milli Şuranın 2013-cü ildəki uğurları heç də Milli Şuranın özünün ilkin şəkildə qurulması ilə bağlı olmadı. Mən Milli Şura əclaslarında çox çıxış eləməmişim. Burada mən bir dəfə çıxış elədim, böyük müzakirələr gedirdi. Bu komissiyalar yaradı. Mən dedim ki, seçki qərargahı yaradım, bir mitin komitəsi yaradım.
Eldar Bayrak dedi ki, seçki rayonu ihtiyacı yoktu, o şeyin nedir bu, nezdinde olacak icra olarak. Vəxbat xidməti dedim yaradım, nəzlində olacaq. Nəticədə nə seçik ərəqəni yaranmadı, nə bətbat xidməti olmadı, nə komissiyalar fəaliyyət göstərə bilmədi. Çünki əvvəldən göründü ki, düzgün qurulmur, düzgün təşkil olunmur. Müdaxilə eləmədik, maneçilik törətmədik, yaradıldı bu şəkildə və fəaliyyətsiz oldu. İndi Üstad İbrahim Bəyova mən həmişə şəxsiyyət kimi hörmətim də olub və güya deyirlər ki, Üstad İbrahim Bəyova qarşı mən kampaniya aparıram, mən ona hörmətli Üstad müəllimdən o yüzə heç bir söz deməmişəm. Situasiyanı analiz eləmişəm, kimin cavabı varsa, kim hesab edirsə ki, hansı fikirləri düzgün deyil, o fikirlərini əsaslandırsın, yazsın, versin mətbuata. Şükür Allah, bura siyasətçilərimiz də ziyalıdır, ziyalılarımız da siyasətçilərdən daha verir. İndi mən sizə xatırladıram yaxın keçmişi. Müsavat Partiyasının qərargahında keçirilən toplantıda bunu Bəybala bəy dedi. 4-5 partiyayı da biz gedirik. Faktiki olaraq Milli Şura iflasa uğramışdı, tarmışdı, məsələ bitmişdi. Xalq Cəbhəsi Partiyası, Müsavat Partiyasının dirənişi hesabına, Cəmil Əsədli namizədliyini irəli sürməsi hesabına biz vəziyyəti, Milli Şuranı və Azərbaycan Demokratik Müxalifətini faktiki olaraq xilas etməyə nail oldu. Ehtiyat vahid namizət sözü ilə əlaqədar olan lafları mən xatırlayıram. Söz atırdılar, ehtiyat vahid namizət, ələ salırdılar bu terminin özünü. Amma faktiki olaraq Milli Şuranı bu variant xilas etdi. Və seçki kampaniyası dövründə Milli Şura ümumiyyətlə fəaliyyət göstərmədi. Milli Şuranın komissiyaları fəaliyyət göstərmədi. Ona görə yox ki, oradakı adamlar bacarıqsız idi, işlərini bilmirdilər, ya prosesdən çəkinirdilər, ya tənbəli. Ona görə ki, himi düzgün qoyulmamışdı. Təşkilat düzgün qurulmamışdı. Ona görə indi biz növbəti mərhələyə gəlmişik. Müxalifətin birliyini qururuqsa, bundan sonraki fəaliyyətimizi davam etdirəcəksə birlikdə, onun özülünü düzgün qurmalıyıq. Orada real siyasi fəaliyyət göstərmək imkanlarına malik olan qüvvələrin birliyinə nail olmalıyıq. İndi deyilir, hə, bütün qüvvələr gəlmişdir. Hansı qüvvələr gəlmişdir? Mən o məqaləmdə də yazmışam. Məsəl üçün, Rasul Quliyev bütün dövr ərzində Milli Şuranın onun namizədi əleyhində kampaniya aparırdı, bugün də aparır. Lala Şövkət və onun təşkilatı prosesdən kənarda qaldı və zaman zaman verdiyi bəyanatlarla ümumi işə ziyan vurdu. Bunlar bizim gözümüzdə baş verməyib. İndi biz hansı daha böyük birliyə nail olmağımızdan qürurlanırıq. Real olaraq əslində ortada nə var idisə, o da oldu. Bu seçki kampaniyasında bizim ən çox əldə elədiyimiz uğur ondan ibarət oldu ki, Rüstəm İbrahim Bəyov tərəfindən irəli sürülən ideyanı biz istidad nöqtəsi kimi qabul etdik. Sonraki mərhələdə də ilk növbədə Xalq Cəbhəsi və Müsavat Partiyasının təkidi ilə yeni vahid namizəd ideyası qabul etdirildi çox böyük çətinliklə və Cəmil Əsənli Milli Şuranın vahid namizədi kimi seçki kampaniyasında iştirak etdi və xoşbəxtlikdə əvvəlki dövrdə olduğu kimi deyək ki, o amov birliklərin mütləq ortada olması kimi bir iddia ortalığa qoymadı. Yəni, real iş görən qüvvələrin bir araya gəlməsi ilə əlaqədar təklifləri qabul etdi və çox qısa müddətdə onun güclü bir seçki kampaniyasını təşkil edəmək mümkün oldu. Müqayisə üçün deyirəm, Rüstəm İbrahim Bəyovun prezidentliyə namizədliyi irəli sürüləndə təşəbbüs qrupunun sənədləri 9 gündən sonra MSK-yə verildi. Cəmil Əsənlinin namizədliyi irəli sürüləndə isə 20 saatdan sonra. İndi sizə nə lazım? Belə amorf birlik, ki, güya bütün qüvvələr bir aradadır, hamı tutaq ki, nə bilim, kimsə komissiya sədridir, kimsə idarə heyətinin üzvüdür, kimsə, nə bilim, müxalifətin liderlərindən biri kimi müsahibə verib mətbuatda. Yoxsa sizə real nəticələr lazımdır, real irəliləyişlər lazımdır. Real irəliləyişlərə nail olmaq üçün real siyasi qüvvələrin birliyi lazımdır və bu birliyə biz Milli Şura çətiri altında da nail ola bilərik. Sağ olun.